İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bir müddət öncə azadlığa çıxan müğənni Fədai Laçın Instagram sosial şəbəkəsində hesab açıb. Pravda az xəbər verir ki, müğənni onu sevənlərə müraciət edərək bildirib ki, bu onun sosial şəbəkələrdə ilk və tək şəxsi hesabıdır. Məni sevənlərimə qovuşduran Rəbbimə şükürlər olsun. Sizin sevginiz mənə həmişə ruhlandırıb. Allah sizləri var eləsin. Mən sevənlərimi üzmüşdüm. Sizə söz verirəm ki, bir daha sizi üzməyəcəm.